Oğlum gəlib qanunsuz yerə bizi evlərimizdən çıxardılar. Bu gün gəlib deyiblər ki, bir həftəyə biz buranı sökməliyik. Mən bir şəhid bacısı, bir milli qəhrəman bacısı olaraq onları istəmirəm ki, gəlib bizi burada əzib çıxartsınlar. Axır nöqtəsinə qədər mən onlarla mücadilə aparacağam. Ya onlar ölməlidir, ya mən ölməliyəm. Mənim haqqımı tələb eləyirəm. Mən onlardan başqa heç nə tələb eləmirəm. Tələb elədiyim haqqımdır. Mən o evi alanda uşağımın, körpəmin nasqısını satıb mən o evi almışam. Bütün var dövlətimi, qızıllarımı satıb evimi almışam. Məni nəyə görə gəlib buradan zor gücünə çıxartmalıdır? Bir sözlə deyil, heç nə təklif eləmir, heç bir şey təklif eləmir. Pul yoxdur, kvadrat da yoxdur. Ancaq öz şərtləri ilə. Nədir o evin, onu verirəm. 10 kvadrat mənə artıq ev verir. Mənim şəraitim necədir, elə mənə şərait versin. Necədir şəraitim, mənə elə şərait versin. Mən ondan başqa heç nə istəmirəm. Başqa sözlə deyirsən, yanındakı bəxtiyardır, nə bilim, kimdir, söz söylürlər adama. O gün az qalaq, onlarda mən əlbəyx, qadın xeylağım ola-ola, onlarda mən əlbəyx olmuşdum. O kimdir ki mən? Milli qəhrəman maddəsiyəm, mənim qardaşım onlardan ötürü gedib şəhid olub. O kimdir ki mənə söz desin? Pandemiya dövründə gəliblər burada 40 nəfər, 30 nəfər, sökürlər o yana, sökürlər bu yana, gedirlər. Deyəndə ki, maska tax, mən özüm tibb işçisiyəm. Mən ona adam kimi deyirəm ki, oğlum maska tax, işləyirsən maska tax. Deyir, bizə ehtiyac yoxdur maskaya, bizdə xəstəlik yoxdur. İki evdən birində də qızdırmalı xəstə var. Abbas Səyyad küçəsi Məsmur rayonunun, demək 53, 55, 57. 4 ildir ki, bu cəmaat əziyyət çəkir, bu maklerlərin əlindən. Əvvəllər biz 4 il bundan qabaq Qolero şirkəti gəlmişdi. Qolero şirkəti də gəldi güya burada pilot layihə adı ilə. Bu da verdi bizim məhkəməyə, 2 il bizim məhkəməmiz getdi. Nəsim məhkəməsi, iqtisadiyyat, apelasiya, apelasiyadan sonra getdik, dirəndik Ali Məhkəmədə. Ali Məhkəmədə qərar verdi ki, gedin bunların kompensasiyasını ödəyin, çıxsın, getsin. Cənab Prezident dəfələrlə deyib ki, insanları incitməyin. Tikinti şirkətlərinin ən birinci sözü o olur. Ki, insanları incitməyin, sakinləri kompensasiya verin, yolu salın, razılaşdırın. Amma bunlar nə razılaşmaya yaxın gəlirlər, nə də kompensasiya. Gəl, elə biz buranı söhməliyik, vəssalam. 4 il ki, bu adamlar hamısı əsəb xəstəliyindən əziyyət çəkirlər. Özünüz də indi çəkib görəcəksiniz. Görün, pandemiyadan istifadə edən bu dırnaq arası işbazlar cəmaatın başına nə iş gətirir? Hansı iş gətirir tikinti nəyə təkir? Qardaş, adını bilmirik. Əvvəllər Qoloro plaja idi. Sonra oldu Olimpis Park. İndi deyirlər ki, Marin Kropdu, nədir? Bunların yəni ortalıqda bir dənə sahib ki, yoxdur ki, biz bunun yaxasından tutaq ki, bizi inandır ki, doğrudan da biz buradan getməliyik. Bu da yoxdur, o da yoxdur, yox, evdən çıxın, biz burada ev tikəcəyik. Nəsə bir müqavilə veriblərmi sizlər, nəsə bir şərtlərmi? Bilirsiniz nədir? Bir hüquqi sənət göstərmirlər cəmaatlar. Kimi bildikləri kimi, necə alladırlar, necə çıxır bu adamlar, mənim xəbərim yoxdur. Pandemiya dövründə 5 ailə çıxardıqlar buradan. 5 bir hüquqi sənətləri yoxdur. 5 bir hüquqi sənət də yoxdur. Çıxın deyir, vəssalam, qoçuları göndərirlər 3 dənə, biri türmədən çıxıbdı. Maşenliklər, bura gələnlər maşenliklər. Heç bir rəkimə deyirsən ki, maklerinə ki, sənin rəhbərin kimdir, gəlsin söhbət eləyir, deyirə siz kimsiniz ki, rəhbər gələ sizdən söhbət eləyir. Bu hansı zamanədir? Bunlar... Hansı dövrdə yaşayır? Nəyi nəzərə alırlar bunlar? Bunlar düşünmürlər ki, devlətin rəhbəri var. Bəli, mülkiyyət qardaş mənimdir, toxunulmazdır. Bunlar elə bilirlər ki, mütəllib olun vaxtıdır ki, buradan basıb cəmaatı çıxardalar. Burada İlham Əliyev əyləşibdir cənabları. Bunlar nə fikirləşirlər, nə qoyurlar? Dünya dərəbəlik, devlət yoxdur, devlətçilik yoxdur. Pandemiya devrində hamı içəri yığırlar, deyirlər belədir. Bu dəqiqə, gəlib getməkdən də bizi bu boğaza yığıblar, qardaş. Məcbur qalıb onların əllərinə kirələrə gedib hamı. Hamı kirələrdədir. Hamı kirələrdədir. Nəyin dərdini çəkir? Devlət hazırlaşır müharibəyə, bunlar deyir, yox, gəlib biz sizi düzdüyək. Niyə? Sənin dədən bana ev alıb verib. Sən kimsən ki, sən gəlib mənə düzdüyəsən? Valla, bizi özü görürsünüz ki, pis günə qoyublar. Bizi yola salmanın da qaydaları var da, nəyəsə bizim ya pulumuzu versinlər. Axır, bu yaşımda mən gedib harcısa kvartet qala bilmərəm. Xəssis adam. Hə, bəli. Nə deyirlər sizə? Bizə də elə bu xanımlar deyən kimi, dedi, pul yoxdur bir kəlmə. Pul yoxdur, indi pul yoxsa buraya necə keçəcəklər, o orası var. Yəni, biz tələbimiz olur ki, pulumuzu versinə gedək özümüz haradasa ev alaq, yaşayaq. Qardaş, Nəsimi rayonu Nəsibə Yusufəli 58 yaşıram, bax burdana. 4 il bundan qabaq, mənim qoşularımın 4 nəfəri çıxardıblar.
2 il müddətinə bu evi tikib verəcəyik. Amma 4 il çıxmışıq, hələ hiçbir şey yoxdur, 4 nəfərində ikisi ölübdür. Bu vəziyyətdə biz orada yaşayırıq, gündə də gəlirlər ki, bəs siz buradan çıxmalısınız, biz burada ev tikəcəyik. Amma nə əsasən çıxarırlar, nəyə görə çıxarırlar, heç onu özümüzə bilmirik. Bax, çıxartdıqlarında hamısı deyir, bax, bu qaydada darmadağın elif gedirlər. Yaxşı, bunu alırsansa hamısını al, şurada dağıtda bu nə deməkdir? Burada yaşayan mən, burada yaşayan bu qardaş, ona gəl buranı söküb darmadağın eləyirsiniz, bəlim. Burada yaşamaq mı olam? Bu nə hərəkət deyirlər? Belə şey, iş olurum ki, buna bu qaydada bu iş görürlər. Bu, heç bir qanuna sığan söhbət deyir ki, bunu bunlar belə eləyirlər.